Görənboyda ağır yol qəza hadisəsi baş verib. Rayon sakini Nicat Nəbiyev sükana hakimiyyəti itirərək idarə etdiyi minik maşınını çınar ağacına çırpıb. Hadisə zamanı sürücü və sərnişin dünyasını dəyişib. Faktla bağlı dərhal polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb və nəqliyyatın hərəkətini bərpa ediblər. İlkin araşdırmalar nəticəsində məlum olub ki, 1988-ci il təvəllüdlü Nicat Nəbiyev Mercedes markalı avtomobil ilə idarəetməni itirərək yol kənarındakı ağaca çırpılıb. Nəticədə sürücü və sərnişin Elvin Quliyev ölüb. Faktla bağlı Görənboy rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Rahim Məmmədov, Elgiz Abdurrahmanov, Dünya TV.